الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على رسوله ونبيه وآله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يرفع الله الذين آمنوا منكم والذين أوتوا العلم درجات صدق الله العلي العظيم. Aziz ve muhterem müminler, bu günler çok mübarek günlerdi. Hem Recep ayı Allah'ın ayı dahil olup bu ayda Hazreti Peygamberimiz oruç tutardı. Bu ayda ve Şaban ayında tamamıyla bu ayları oruç tutardı. Ve Recep ayında çoklu mübarek günler var. İmamlarımızın mevlutlarından tutmuş ta Be'set bayramı, Hazreti Peygamberimizin peygamberliğe çattığı gün de bu ayda tesadüf eleyip ve bu ayda Recep ayının birinci gününde İmam Muhammed Bagir Aleyhisselam'ın viladetiydi ve biz o barədə keçən günlərimizdə danışdıq. İstəyirəm bu cümə xütbəsini ilə İmam Muhammed Bagir Aleyhisselam'ın şərəfinə, onun elmi məqamından, onun elmi inqilabından, ümumiyyətlə İslamın elmə verdiyi önəmdən danışım. Əvvəlcə qeyd edeyim ki, bir nəfər gəldi İmam Bagir Aleyhisselam'ın yanına, dedi ki, ya İbni Resulillah, sənə sualım var, istəyirəm öz əqidəmi sənə təqdim edeyim. Mənim inamım, imanım bundan ibarətdir ki, mən inanıram Allahdan başqa məbud yoxdur, onun şəriki yoxdur, o ibadətə layiqdir. Yalnız ona ibadət edirəm. Onun peyğəmbərinə inanıram, onun göndərdiyi peyğəmbərlərə, onun kitablarına, onun mələkələrinə, hamısına imanım var, cənnətə, cəhənnəmə, hamısına imanım var. Və mənim imanım budur ki, siz nəyi gətirmişsiniz, siz əhl-i beyt, nəyi gətirmişsinizsə ona imanım var, nədən çəkindirirsinizsə ondan çəkinirik. Halal etdiklərinizi halal, haram etdiklərinizi haram eləyirəm. Haram bilirəm. Mən bu halda cənnətə gedərəm ya getmərəm? İmam buyurdu, bu sualı eyni ilə mənim atam İmam Zeynül Abidin əleyhissalamdan bir nəfər soruşdu. İmam buyurdu ki, sən Hazreti Peyğəmbər, İmam Əli, Fatimə-i Zəhra salamullah əleyha, İmam Həsən, İmam Hüseyn və mənimlə cənnətdə məşhur olarsan, bir yerdə olarsan. Mən də sənə deyirəm ki, sən Hazreti Peyğəmbər, İmam Əli, Fatimə-i Zəhra salamullah əleyha, İmam Həsən, İmam Hüseyn, atam İmam Zeynül Abidin və mənimlə cənnətdə bir yerdə olarsan. Bu sözü eşidəndə qoca çox sevinir. Deyir, Yəbnə Rasulillah, onlar bir daha təkrar eləyəsiniz. İmam yenə buyurur, təkrar eləyir. Sonra bu söz o qədər ona ləzzət eləyir ki, özü başlayır təkrar eləməyə. Deyir ki, ya imam, indi sən deyirsən ki, mən Peyğəmbərlə, İmam Əli ilə bir-bir sayır və səninlə cənnətdə bir yerdə olaram, deyir, bəli. Bu sözü eşidəndə şövqdən, sevincindən başlayır ağlamağa. Əshab, imamın ətrafında olan əshab da başlayır ağlamağa. Sonra bu kişi gedəndə imam buyurdu ki, kim cənnət əhlinə tamaşa eləmək istəyirsə baxsın bu kişiyə. İmam Hüseyin bu sözlə demək istəyir ki, ey insanlar, siz də onun kimi olun. Siz də onun əqidəsində olun. Siz də onun düşündüyü kimi düşünün. Onun bizə bağlılığı kimi bağlı olun. Bizə iman etdiyi kimi siz də o cür iman eləyin. İmam bunu demək istəyirdi. İmam bu cür insanları əhl-i beytlə tanış eləyirdi. İnsanları nəzərini əhl-i beytə cəlb eləmək istəyirdi İmam Aleyhisselam. İmam Aleyhisselamın mübarək vücudu olmasaydı, İslamda elmdən əsər əlamət olmazdı. Elmin inqilabın, elmi inqilabın başlanğıcını İmam Muhammed Baqir Aleyhisselam qoydu.
Ondan sonra onun övladı İmam Sadık Aleyhisselam bunu devam ettirdi ve bunu zirveye çattırdı. İslam'da ilmin bir mekanı ve zamanı yoktur. Peygamber buyurdu: "Utlubul ilme minel mehdi ilel lahd." Veyahut buyurmuştu: "Utlubul ilme velev kâne bis-sîn." İlim Çin'de de olsa ardınca gidin. Gidin öğrenin. Şimdi Çin o dövrün en uzak ülkesi hesabı olunurdu. Yani en uzak noktada da olsa gidin ilmin dalınca, öğrenin ilmi. Onun bir mekanı yoktu. Her yerde bacardınız ilmi öğrenin. Ayak üstte, gede gede, oturan yerde, metrodasan kitabı aç oku. Yol gedirsen öz beyninde ilmi meşguliyetle meşgul ol. Bir şeyle meşgul ol. İlmi öğren. Bir neferden soruş. İlmin açarı sualdır, peygamber buyurur. Her bir şeyin açarı var, ilmin de açarı sualdır, soruşmaqdır, soruş. İlmin bir mekanı yoktur, gerek gedesin. Harda oldu, gerek onun ardınca gedesin, fark edemez. Hansı ülkede oldu, gerek ardınca gedesin. Hatta düşman da olsa o ülke seninle. Hatta hemen şahs düşman da olsa hemen şahsen ilim öğrenmeye icazı var. Düşmandan ilim öğrenmek olar. Hazreti Ali Aleyhisselam buyurur ki: "La tanzur ila men qal, velakin inzur ila ma qal." Bakma ki kim deyir. Bak gör ne deyir. İlmi aksela. Onun kimliğiyle işin olma. İlmin ustadı da yoktur. Herkesten istersen öğren. Mehdudiyet yoktur. Yani has bir ustad yoktur. Kimde gördün ilim var, git öğren, ilmi aksela. Peygamber buyurur: "El hikmetu dallatul mu'min." İlim ve hikmet müminin itirdiğidir. Harda taptı onu götürer, aksiliyer. Gezir onun için. Siz bakın, Hazreti Peygamber gelende, zuhur eliyende, Mekke ve Medine şehrinde, iki büyük şehirde cemi 11-12 nefer okuyup yazmağı bilen insan var idi. 11-12 nefer, iki şehirde. Ama İslam gelenden, Kur'an gelenden sonra bunların sayı heddinden artık çoxaldı. Bu İslam'ın elme verdiği değerdir. Hazreti Süleyman peygamber kuştan ilm öğrendi. Kur'an-ı Kerim'de onun dastanı var. Hudhud kuşu, bizim dilde şanapipik. Gördü ki yoktu şanapipik. Gezdi, aktardı, dedi şanapipik haradadır, dedi yoktu. Menden icazesiz hara gidip o. Bir de görürler ki şanapipik gelir. Hara gitmiştin? Deyir, senin haberin yoktu. Ya ey peygamber, ey Allah'ın elçisi, ve Seba şehrinden gelirim. Oranın bir ehalisi var, güneşe istahiş edirlər. Bu kuş da bilir ki Allah'a istahiş eləmək lazımdır. Güneşe istahiş edirlər. Onların da bir kraliçesi var. Onlara hakimdir, hükümdardır. Onun da güzel bir taxtı var. Süleyman peygambere öğretir bunu. Yani mehdudiyet yoktur. Kur'an-ı Kerim'de güzel bir ifade var. Febeşşir ibad ellezine yestemi'ûnel gavul feyettebi'ûne ahsene. Benim sözü dinleyip en yakşısına itaat eleyen, tabi olan bendelerime müjde ver. Allah Teala müjdeleyir hemen insanları. Görürsen ki bazı mezhepler bazı kitabları okumağı haram edeyim. Ha? Xüsusilə mesela Şii'e kitablarını okumağı qadğan ediblər. Bazı mezhepler. Ne için? Deyir ki azdıracak seni. Ama Kur'an onun əksini deyir. Kur'an deyir oxu. Məhdudiyyət yoxdur. Oxu ama en yaxşısını əks elə. En yaxşısına tabi ol. Kur'an-ı Kerim'in mantığı budur.
Ama bunlar ise Kur'an'dan ayrı mantık karar veriblər özleri için. Özleri bilirler. Onlarla işimiz yoktur. Ondan sonra zamane ile tanış olmak. Zamanını öğrenmek. Zamanı elimlerini öğrenmek. Qədimdə başka elimleridir. O öz yerində, indi zəmanə ilə məşğul olmaq. Uğurun ən böyük əlamətlərindən biri budur ki, mömin öz zəmanəsində olan elmləri əks eləsin. Kompüter əsr edirsə, kompüteri əks eləsin, bilməlidir. Maşın sürməyi bilməlidir. Hədis var, öz uşaqlarınızı gələcək üçün hazırlayın, gələcək üçün tərbiyə edin. Sən eləyə bilməmişsən, eləyə bilməmişsən. Uşağın üçün elə. Uşağını göndər, öyrənsin. Ev tikir, yanında bir qaraj da tiksin məsələn. Maşını yoxdur, yoxdur da uşağının olacaq. Uşağını göndərsin, məsələn, müəllim yanına, ustad yanına. Hara istəyir, göndərsin, amma elmi əxs eləsin. Gələcək üçün uşaqlarınızı hazırlayın, Həzrəti Peyğəmbər buyurur. Başqalarının bildiklərini əxs eləmək, onların bildiklərini öz bildiklərinə əlavə eləmək, elmini artırmaq bu yolla. Quran-ı Kerim, İmam Sadiq əleyhissalam buyurur ki, Ə'ləmun nas mən cəmə ilmən nas ilə ilmi. Ən alim insan, ən savadlı insan o şəxsdir ki, başqalarından əxs eləyib öz elminin üstünə qoysun, əlavə eləsin, artırsın öz elmini. Həzrəti Peyğəmbər məzun olmadı. Həmişə tələbə idi. Quran-ı Kerimdə gözəl bir ayəsi də var. Peyğəmbər məktəbi qutarmadı. Ayəsi hansıdır? Rabbi zidni ilma. İlahi elmimi artır. Peyğəmbər axıra qədər məzun olmadı. Həmişə elm axtarırdı. Ona görə buyurdu ki, Utlubul ilmə minəl məhdi iləl-ləhd. Elmi beşikdən qəbrə qədər öyrənir. Məzun söhbəti Quran, İslamda, Quranda yoxdur. Həmişə öyrənmək. Həmişə elmin arxasınca getmək. İmam Sadiq əleyhissalamın bu sözündə bir həqiqət də bundan ibarətdir ki, sən özünü də unutmayasan gərək. İnsanların elmini öz elminin üstünə qoy. Özünü unutma. Demə ki, mən eləyə bilmərəm. Hey, tərcümə təqlid, tərcümə təqlid. Əksərləri bu cürdür. Götürür tərcümə eləyir, məsələn, öz adı ilə çıxardır. Ya bu da müstəqil bir fikir desin, o yoxdur onda. İmam Baqir, Baqir deyirik, onun ləqəbi Baqirdir. Baqir yəni elmi yaran. Sən onun içinə gir. Özün araşdır, təhqiq elə. Kimisə sözünü demə. Əlbəttə, o da pis şey deyil, ha? Amma sənin özünün də araşdırman olmalıdır. Get, oxu. Məşvərət. Elmi cəlb eləməyin yollarından biri məşvərətlə məsləhətdir. İnsanlardan soruş. İnsanlardan məsləhət elə, məşvərət elə. Filan işi görmək istəyirəm, necə eləyim? Filan şeyi bilmək istəyirəm, necə eləyim? Bu onun yoludur, elmi cəlb etməyin yolu. Elmli olmağın yollarından biri də sərmayə qoymaq, elmə sərmayə qoymaq, pul qoymaq, pul xərcləmək. İndi zəmanədə ən mühüm məsələ budur, elmə pul xərcləmək. Bizlər heç bizə faydası olmayan şeylərə pul xərcləyirik, amma elmə gələndə pul xərcləmirik. Məsələn, alimin əməli bir maaşı yoxdur, amma məsələn, müğənninin hər şeyi var. Bu bədbəxtçilikdir. Elmə pul xərcləmək, sərmayə qoymaq. Bir nəfər İmam Hüseyn əleyhissalamın övladına Həmd surəsini öyrətmişdi, Həmd surəsini. Gəldi İmam Hüseyn əleyhissalamın yanına, Həmd surəsini gözəl avazla, gözəl tərtillə başladı oxumağa. İmam Sadiq əleyhissalam onu öyrədən müəllimə o qədər hədiyyələr göndərir, o qədər pul göndərir.
İnsanlar diyor ki ya Ebu Abdillah, İmam Hüseyin Aleyhisselam'ın lakabıydı. Ya Ebu Abdillah, sen israf ediyorsan bu kadar da olmaz. O kadar çok pul gönderdi onun için. İmam buyurdu çok değil. O müellimdi. Elmi öğredendi, çok değil onun için. Gerek elme sermaye bırakasan, pul bırakasan. İndi dünyanın müşkülü, çetinliği nedir? Xüsusilə Müslüman ölkələrinin. Müslüman ölkəsi əgər məsələn bir 100 mərtəbəlik bina tikmək istəsə, ona bir problem yaratmırlar. Hə? 1 kilometr binanın hündürlüyüdür, bir yox tik. Bir yoxdur. Nə bilim, 800 metr məsələn Dubai'de tikilib, Səudiyə deyir məsələn 1 kilometr tikərəm. Deyir tik, bir yoxdur. Əla edirsən. Ama bir Müslüman ülkesi elme pul bırakanda deyir, yo sen eleme, olmaz. Sen ya gerek menden alasan, ya da gerek elemeyesen. Sen özün gerek elemeyesen, gel ben verim sana. Onu da vermir ha. Ne kadar istersen üzr istirem, pozgun kinoların kasetlerini göndereceği senin için. Disklerini göndereceği. Ama bir elmi, mesela bir şey göndersin senin için. Dünyaya desin ki, mesela ben bunu elde eləmişim, kim istəyir gəlsin götürsün məndən. Onun sxeması budur, onun digər sirlərini desin, onu deməz. Amma nə qədər istəyirsən, kino versin sənə, bax. Nə qədər istəyirsən, binatik. Amma bir institut aç, bir elmi təhqiqat institutu aç, olmaz. Elmə sərmayə bıraxmaq indi. İnkişafın, elmi inkişafın əsas yollarından biridir. Pul bıraktın elmə, inkişaf edersin. O boyda Səudiyyə ki, ən varlı ölkədir, neft ölkəsidir. Amma bir dənə həkimi yoxdur ki, müalicə eləsin. Bizim öz həkimlərimiz hətta gedirlər orada işləyirlər. Amma görürsünüz, nə boyda hotellər tikiblər, nə boyda binalar tikiblər. Onun için problem yoktu. Ama elme gelende yok. Olmaz. Elme maraq oyatmaq. Bu da məsumlarımızın tarixinə baxanda, onların davranışına baxanda görürük ki, onlar elme maraq oyadıblar. Elmli şəxsləri qabağa aparıblar. Hazreti Peygamber geldi, girdi məscidə, gördü ki, bir dəstə ibadət eləyir, bir dəstə elmi müzakirə eləyir. Dedi, hər ikisini sevirəm. Ama ben elmi müzakirə edənlərə üstünlük veririm. Gedir oturur orada. Elbette söhbət vacib ibadətdən getmir ha. Çünkü bazıları, xüsusilə bizim mesela bazı ziyalılarımız deyirlər ki, Peygamber buyurur, bir saat elmlə məşğul olmaq 60 il ibadətdə nəfsəldir. Mən alimem, mən elmlə məşğul oluram. İbadət nəyimə lazımdır? Mən səndən çox fəzilətliyəm. Peygamber çünkü bu sözü buyurur. Ama onun bir bildiği yoktur ki Peygamber onu bu formada buyurmuyor. Vacibi ibadet öz yerinde. Vacibi ibadetle diğer ibadetleri əks salmaq olmaz, karıştırmaq olmaz. Peygamber buyurdu ki, ben elmli insanlara üstünlük veririm. Getdi oturdu, maraq oyadırdı elme. İmam Sadiq Aleyhisselam 16 yaşında Hişam İbn Həkəm onun tələbəsiydi. İçeri girəndə onun için dururdu ayağa. O boyda İmam Sadiq Aleyhisselam onun için dururdu ayağa. Cavan için. Soruşanda ki, Yəbnə Rasulullah, belə ne için eləyirsən? Deyir, çünkü alimdir. Alimə ehtiram lazımdır. Belə oldu biz qabağa gedərik. Olmasa qabağa gedə bilmərik. Qur'an-ı Kerim en büyük elm mənbəsidir. Hədis var. Mən əradəli ilmə fəl yufəvviril Qur'an. Kim elm istəyirsə Qur'anı axtarsın. Bir-bir kəlmə və kəlmə axtarsın. Elm Qur'andadır. Hər şey Qur'anda var. Amma bizlər Qur'anı qoymuşuq qırağa. En büyük bədbəxtliyimiz bundadır ki, Qur'anı qoymuşuq qırağa. Heç kəs Qur'andan yapışmır.
Heç kəs Quran oxumaq istəmir. Quranın məsələn bir ayəsi barəsində təhqiqat olunsun, mərkəzlər yaradılsın. Bu olunmur. Ona görə biz müsəlmanlar nə vaxt Qurandan ayrı düşmüşüksə geri qalmışıq. Nə vaxt Qurandan yapışmışdıqsa onda qabağa gedirdik. İmam Baqir əleyhissalam elmin inceliklerini bizim demək qarşımıza qoydu, elmi incelikleri, elmin gözəlliklerini, elmin inkişafını bizə başa saldı. Əgər İmam Baqir əleyhissalam olmasaydı, bugün də İslami elmlər bu səviyyədə olmazdı. Bu səviyyədə inkişaf eləməzdi. İmam Baqir əleyhissalam bəzən otururdu məsciddə, gündə neçə min suala cavab verirdi. Neçə min suala. İmam Sadiq əleyhissalam alim ordusu yaratdı. Onun tələbələri İslamın bütün məntəqələrində öz sözünü deyirdi. Nüfus sahibləri idilər. İnşallah Allahı and verək onun böyüklüyünə xatir. Bizləri İslami həqiqətlərlə tanış eləsin inşallah. Allah Taala bizlərə fürsət versin ki, biz İslamın buyurduğu kimi, məsumlarımızın buyurduğu kimi elmlə məşğul olaq və alim insanlar olaq inşallah. Həzrət Əli əleyhissalam buyurur ki, insanlar üç dəstədir. Alim, tələbə, bir də ki, heç bir şey. Alim, tələbə, yəni elm öyrədən, öyrənən, alim bilən, tələbə də ondan öyrənən, qalanları heç nə, külək hansı tərəfə əsdi, o tərəfə gedəcək. İnşallah biz ya alim olaq, ya da tələbə olaq inşallah. Allah Taala müsəlmanlar arasında vəhdəti, birliyi, mehribanlığı bərqərar eləsin. Müsəlmanların arasında təfriqə yaradan, birliyinə xələl gətirən kimlər varsa, hansı xəyanətkar insanlar varsa, onları tezliklə məhv-i nabud eləsin. Allah Taala İslamın düşmənlərini məhv-i nabud eləsin. Bizləri İslama xidmət edənlərdən qərar versin. İmam-ı Zaman əleyhissalamın zuhurunda təcil eləsin. Bizləri o həzrətin əskərlərindən qərar versin. Və salamu aleykum və rəhmətullah.